Detexan Nazir Əli Nağıyev, Qəhbənin balası. Baş prokuror qızları Qəhbə Kamran Əliyev. Daxil İşlər Naziri Anasar Rıvadı Qəhbə Vilayət Eyvazov. Mən sizlərdən borç pul istəmirəm, Qəhbənin balaları. Mən haqlarımın bərpa olunmağını tələb edirəm sizdən. Ay anası qəhbələr, necə olur sizin qəhbə balalarımız, qızlarımız, üzlənirən oğlanlarımız kayf eləyir. Mən əziyyət çəkirəm. Niyə? Əziyyət çəkmək ayıb deyil, işləmək ayıb deyil. Amma mənim öz yerim ola bilər. Yenə deyirəm, anası qəhbələr, niyə sizin övladlarımızın restoranları, bahalı maşınları, maybaxları, qalem, vagenləri, villaları var. Qəhbələrinə belə villa alırlar. Mən özümə bir iş qura bilmirəm. Bunun bir səbəbkarı var. Birlə iki, dekabrın birindən sonra birlə ikini bilirsinizdən eləyəcəm. Qəhbənin balaları. Sizlərə görə, məhkəmələrə görə, prokurorlara görə, nə bilim, qəhbə DTK nazirinə görə sizlər kayf eləyəcəksiniz, mən oturub baxacam. Yox, mən qarğa döyürəm ki, 300 il yaşayayım. Haqlarım bərpa olunmayana kimi hamınızın ananızı, arvadınızı, qızlarınızı çaldıracam. Çaldıran döyükünə çıxardacam. Ona mənim haqqım çatır. O qəhbələr ki var ya, döyüş döyümlə falan filan. Qəhbə balası. Ölkədə qanunlar işləsəydi, bu günləri mən söyməzdim. Bütün distansiyaları keçmişəm, hamı məni haqlı sayıb. Amma bir anası qəhbə, qızı qəhbə, Hazı İbrahimlə bacarmırlar. Hazı İbrahimin oğlanları da Londonda kef edir, Həsən Hüseyin. Xeyr ola, məndən artıqdırlar, yox. Hamısı məndən pilin tutan aşağıdırlar. Hamınızın yenə deyirəm, arvadınız, qızınız, gəliniz mənim olacaq.